Müəllimlik peşəsi ən şərəfli peşədir. İllər keçdikcə müəllim həyatımda buna bir daha əmin oldum. 22 ildir Quba rayonu Əfqan Vəliyev Anastov kənd anorta məktəbində ibtidai sinif müəllimi işləyirəm. Bu müddət ərzində müxtəlif xarakter malik şagirdlərlə çalışdım. Buna baxmayaraq, hər bir balaca fidanın mənim üçün xüsusi yeri var. Onların kiçik əllərindən tutub yazmağı böyük həvəsləndirirəm. Dünya görüşlərinin artması, yaradıcılıq bacarıqlarının inkişaf etməsi üçün yeni ideyalar fikirləşir və əldə etdiyim yüksək uğurlar mənim müəllimlik həyatıma sevinc bəxş edir. Təbii ki, müəllim cəmiyyət üçün qurucu, bacarıqlı və eyni zamanda savadlı vətəndaşlar yetişdirməlidir. Müəllim həm də yaradıcı olmalıdır. Və buna görə mən yaradıq buraq ideyasını təqdim edirəm. Çox sevirlər. Eyni zamanda biz şagirdlərin fəsillərə aid nişanlar hazırlaya bilərik. Təbii ki, nişanlardan ilin 4 fəsli təsvir olunur. Və şagirdlər həyat bilgisi fənnin tədrisi zamanı bu əyanlıqdan istifadə edə bilərlər. Şagirdlərin texnologiya fənnin tədrisi zamanı hazırladığı rəqəmlər təbii ki, riyaziyyat fənnin tədrisi zamanı onların köməyinə gələ bilər. Onlar rəqəmlər vasitəsilə iki rəqəmli ədədləri hazırlaya bilərlər. Texnologiya fənnin tədrisi zamanı hazırlanan əyani vəsaitləri yığmaq üçün biz şagirdlərlə kiçik qutu belə hazırlaya bilərik. Bunun üçün bizə qutu və eyni zamanda yapışqanlı, rəngli kağız bəs edər. Bu qutunu hazırlayarkən şagirdlər istifadə olunmayan əşyaların belə faydalı olmasını anlayacaqlar. Hazırladığım kirpini göstərə bilərəm. Təbii ki, tədris planına verilən Bozqulağın Bahar Sevinci adlı mətnində həmin kirpidən istifadə etmişdir. Unutmayaq ki, şagird müəllimin sənət əsəridir. Bizdən texnologiya dərsidir. Biz bugün sərbəst iş işləyəcəyik. İşin başlamamışdan əvvəl nə etməliyik? Qolcuğumuzu taxmalıyıq. Buyurun, taxın qolcuğumuzu. Hamı qolcuğunu taxdı mı? Bəli. Aferin. Uşaqlar, biz bugün sizinlə sərbəst iş işləyəcəyik. Yəni bu sərbəst işdə işlədiyimiz vəsaitlərdən biz Azərbaycan dili dərsində, həyat bilgisi dərsində, eyni zamanda riyaziyyat dərsində istifadə edəcəyik. Razı mı? Bəli. Aferin. Sizin qarşınızda rəngli kağızlarımız var. Bəli.
Götürün herkes özünü istediği bir renkli kamuz götürsün. Götürün renkli kamuzlarınızı, kara gelenizi çıkarın. Çok yaşlı, nasıl rengisiyse onu da götürün. İstediğiniz figürü kara gelenler onun üzerinde çekin. Çekin görmüş hava. Başlayalım. Aha, sen ilgini çekirin. Yerleri hamımız birinci daireden başlayalım. Levan artık bitirin. Bitirdiniz mi şahlar? Evet. Gelin indi beyin. Götürek. Kayçımızı, herkes kayçını götürsün görün. Aferin. Değerli biz kayçıyla kestiğimiz kakın üstünde hemen cübür keselim. Hemen şekli keselim. Başlayalım. Kesin görün. Aferin senin yine. Aferin size. Şehitlerimize borçluyuz. Bütün az-
Azərbaycan xalqı, Cənab Prezidentimiz İlham Əliyevin ətrafında dəmir yumruq olaraq öz düşmənlərimizi elə bir zərbə vurduq ki, onlar bizim torpaqlarımıza bir daha gəlməyə cəsarət etməzlər və bizim ərazi bütövlüyümüz tam bərpa olundu. Biz bugün deyə bilərik ki, Şuşa sən azadsan, Qarabağ Azərbaycan. Uşaqlar, buyurun mən sizə həndəsi figurlar göstərəcəm. Həndəsi figurlar göstərəcəm. Həndəsi figurlar dedikdə, baxın, nə formasında uşaqlar? Dairə şəklində. Bəli, bu dairədir. Dairənin gözün başlanmış nöqtəsi yoxdur. Biz dairəni nəyə bənzə edə bilərik? Güneşin, bəli, güneşin bənzə edə bilərik. Topa bənzə edə bilərik. Aya! Yox, bütün ayı göstərə bilərik. Yükürlənmiş ayı dəyir. Baxın, bu dairə. Siz tırmanma gedərsində kestiniz dairələr. Göstərin məni baxın dairələrinizə. Aferin, baxın. Bu dairə, biz dairə şarabımız. Rəngli kağızdan da kesə bilərik. Hər bir taxtalardan belə hazırlaya bilərik. Bəs yaxşı, kim mənə deyən, bu hansı figurdur? İkinci. Üç bucaq. Çünki üç tərəfi, üç təpəsi var. Gözdür mü? Eyni zamanda uşaqlar, biz üç bucaqı. Baxın, magnet forması var. Taxtadan hazırlayıb bunu müəllimə görürsünüz. Taxta forması var. Bəs yaxşı, siz kağızdan kəsmişsiniz. Rəngli kağızlardan kəsmişsiniz. Ama sizin üç bucaqlarınız. Bəli. Yukarı kaldı. Ama yoldaşlarımız görsün. Bəli. Kızlar. Aferin. Üç bucaqdır. Bu bizim üç bucaqımızdır. Aferin. Dedik ki uşaqlar. Daha ilerli. Üç bucaqımız. Bir de bizim kvadratımız var. Kvadratı uşaqlar. Üç tərəfləri bərabər. Biz kvadratı da üç bucaq kimi. Həm. Formada düzəltməyirlər, almaq olar. Eyni zamanda taxtadan görürsünüz, taxtadan düzəltməyirlər və siz nədən hazırlamışsınız? Kartondan. Kartondan, bəli, kartondan da hazırlamış olur. Baxsın mənim kvadratlarınıza. Bəli, aferin sizə, aferin. Və təbii ki, uşaqlar, burada 4 bucaqlı var və bir də çox bucaqlı figurlar var. Uşaqlar, mən də sizə bir şey desin, biz bir çox şeyləri almadan özünüz evdə hazırlaya bilərik. Boş vaxtlarınızın, azıqda vaxtlarınızın səmərli keçməsi üçün elə məktəbdə də dərslər sonra qalıb, bir az vaxtımızı sərf edək ki, cürbəcə figurları hazırlaya bilərik. Məsəl üçün, baxın uşaqlar, bu hansı işarələrdir? Büyük, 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 bu adı dediyimiz taxtadandır. Taxtadan hazırlanır. Biz bunu rəngli kağızlardan, kartonlardan hazırlaya bilərik. Gəlin, belə bir oranım. Mən kimim? Bilirsiniz ki, biz texnologiya dərslərini hazırladığımız rəqəmlər var sizdə, düzdür mü? Gəlin, bir rəqəmini möhfəyə çağıraq. Bir rəqəmi möhfədədir. Yaxşı. 15 rəqəmi olmağı üçün hansı ədəb getməlidir oraq? 5. Hanı 5 rəqəmi? Mən kimim? Mən 15. Bəli, mən 15-əm. Aferin. Aferin. Yaxşı. İndi əyləşdinlər. Bir rəqəmi. İpək gəlsin. Bir rəqəmi. Uşaqlar gəlsin. Bir rəqəmi. Görün, nə gözəl bir rəqəmi hazırlayın. Bir rəqəmi. İndi yaxşı. Biraz ipək verərəm. Uşaqlar hansı səni görsün. Yaxşı. Bəs 16 olması üçün hansı rəqəm gəlməlidir? 6. 6, buyur. 6 rəqəmimiz. Mən kiməm? 16. Mən 16. Aferin sizə. Gəlin özünüzə alqışlayaq. Alqışlayaq.